Salam, hər vaxtınız xeyir. İtibarlı xəbərin doğru ünvanı və xəbərin saat 14-də olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdur. Əvvəlcə anonslar. Amerika Birləşmiş Ştatlarının dünyaca məşhur Most Traveled People səyahət klubunun üzvlərinin Qarabağ və Şərqi Zəngəzura səfəri yekunlaşdı. Paytaxtda qeyri-adi dələduzluq faktının üstü açıldı. Daxili İşlər Nazirliyi əhalini diqqətli olmağa çağırdı. Təfərrüatlar birazdan. Türkiyə Silahlı Qüvvələri terrorçuluqla mübarizəni davam etdirir. İraqın şimalında terrorçulara məxsus 25 hədəf məhv edildi. Ağcabədidə bir ayda narkotiklərlə bağlı 20 nəfər həbs edildi. 10 kilogram narkotik vasitə dövriyyədən çıxarıldı. İndi isə ətraflı təqdim edirik. Azərbaycanın işğaldan azad ərazilərinə gediş-gəliş asanlaşır. Söhbət Bakı-Füzuli-Bakı istiqamətində həyata keçirilən müntəzəm aviareyslərdən gedir. Füzuli uçuşların həyata keçirilməsi Azərbaycanın mülki aviasiyasının inkişafında yeni mərhələ hesab olunur. Çünki milli aviadaşıcı tarixində ilk dəfə Qarabağa müntəzəm uçuşları yerinə yetirir. Azərbaycan Hava Yolları aviasiya şirkətinin ərazisinə xoş gəlmişsiniz. Bakı-Füzuli-Bakı marşrutu üzrə ilk uçuş baş tutub. Ötən gün həyata keçirilən ilk reys bundan sonra həftədə 2 dəfə, bazar ertəsi və cümə günləri olacaq. Uçuş müddəti 50 dəqiqədir. Qarabağa bilet almaq üçün ilk növbədə yolumuz Qarabağa.az portalına daxil olub, xüsusi icazə kodu əldə etmək lazımdır. Daha sonra zalın rəsmi saytı və ya mobil tətbiqindən həmin icazə kodundan istifadə edərək, sərnişinlərimiz Füzuliyə aviabilet əldə edə bilərlər. Reislər vətəndaşlarımızın Şuşaya, Laçına və Qarabağın digər bölgələrinə daha sürətli və daha rahat səfərini təmin etmək üçün açılıb. Bu, həmçinin böyük qayıdış proqramına böyük töhfə olmaqla yanaşı, həmçinin regionun iqtisadiyyatının da turizmin inkişafına yeni perspektivlər açacaq. Bakı-Füzuli-Bakı istiqamətində səyahət edən 2 yaşına qədər uşaqlara tətbiq olunan tariflərə 90%, 2 yaşından 12 yaşında uşaqlara isə 25% güzəş nəzərdə tutulub. Biletlərin qiyməti bir istiqamətə 78 manatdır. Vüsalə Məmmədzadə, Bağır Kərimov, Nübar Zayeva, Nigar Etibar, ASTV Xəbər. Xəbər verdiyimiz kimi Qarabağa müntəzəm aviareyslər fəaliyyətə başlayıb. Bakıdan Füzuli hava limanına yola düşən təyyarədə bu dəfə media nümayəndələri yer alıblar. Hazırda əməkdaşımız Vüsalə Məmmədzadə ilə bağlantı yaradırıq. Həkəri çayının sahilindən bizə son məlumatları çatdıracaq. Vüsalə, bir sual ünvanlayım sizə. Bu müntəzəm aviareyslərin fəaliyyətə başlaması Qarabağda turizmin inkişafına necə təsir göstərəcək? Buyurun, söz sizdədir, sizə eşidirik. Bəli, biz Azərbaycan Hava Yollarının təşkil etdiyi media turdayıq və media turumuz bilirsiniz ki, artıq dünəndən başlayıbdır. Bakıdan Füzuliyə olan reislər vasitəsilə və əks istiqamətdə bildiyiniz kimi artıq 17 iyul tarixindən Bakı, Füzuli, Bakı istiqamətində olan reislər artıq başladı və bizim elə media turumuz da elə dünən gecədən başladı və biz indi artıq Laçındayıq, Həkəri çayının sahilindəyik. Bugün bizim media turumuzun ikinci günüdür. Qeyd etmək istəyirəm ki, məhz bugün çərçivəsində biz Laçında olacağıq günün sonuna qədər və bir çox yerləri gəzəcəyik, bir çox yerlərlə tanış olacağıq. Onlardan biri də məhz Laçın mədəniyyət mərkəzi olacaq. Ondan sonra isə biz Seyrangahda olacağıq və biz Bayraq meydanında olacağıq. Bundan sonra isə biz gedəcəyik Zabuxa. Hələ ki, proqram bundan ibarətdir, amma mən buradakı əhval-ruhiyyəni sizə çatdırmaq istəyirəm. Burada çox gözəl əhval-ruhiyyə var. Elə eşitdiyiniz Məhəbbət Kazımovun bu Laçının mahnısının sədaları altında bura gələn insanlar dincəlirlər. Bura Bakıdan çoxlu insanlar gəlibdir. Burada piknik edən kim, istirahət edən kim, əhval-ruhiyyə çox yüksəkdir və həqiqətən də hava da gözəldir və bundan da istifadə edərək insanlar ürək dolusu Həkəri çayının sahilində dincəlirlər. Hələ ki, bizdən bu qədər söz sizdədir. Çox sağ olun, Vüsalə. Oradakı ab-havanı ətraflı bizə çatdırdığınıza görə sizə təşəkkürümü bildirirəm.
Xarici xəbərlərə keçid alıraq. İsrailin baş naziri Benyamin Netanyahu Amerika Birləşmiş Ştatlarına səfəri çərçivəsində sabiq dövlət başçısı prezidentliyə namizəd Donald Trampla görüşüb. Eks-prezident İsrailə həmrəyliyini nümayiş etdirib. O seçkilərdə qalib gələcəyi təqdirdə yaxın şərqdə sülhün bərqərar olması üçün əlindən gələni edəcəyinə vəd edib. Benyamin Netanyahu isə ümidvar olduğunu bildirib ki, Amerika Birləşmiş Ştatlarına səfəri Qəzada atəşkəs razılaşmasının əldə olunmasına töhfə verəcək. İsrailin baş nazir açıqlayıb ki, Qəzada saxlanılan girovların azad edilməsinə dair razılaşmanın müzakirəsi üçün Romaya nümayəndə heyəti göndərəcək. Türkiyə Silahlı Qüvvələri terrorçuluqla mübarizəni davam etdirir. İraqın şimalında Qara, Qəndil, Asos bölgələrində PKK-KCK terror qruplaşmasına qarşı keçirilən əməliyyat nəticəsində terrorçulara məxsus 25 hədəf məhv edilib. Türkiyə Milli Müdafiə Nazirliyinin məlumatına görə məhv edilən hədəflər arasında mağara, sığınacaq, bunker və digər obyektlər var. Əməliyyatlar nəticəsində çox sayda terrorçu zərərsizləşdirilib. İsrail ordusu Qəzza zolağında Həmasa məxsus infrastruktura zərbələr endirməyə davam edir. İsrail müdafiə qüvvələri anklavın şimalında qruplaşmaya məxsus daha bir tuneli məhv edib. 1 kilometr uzunluğuna tunelə giriş Beyt Lahiyə şəhərində olub. Tuneldə xeyli sayda silah, tank əleyhinə raketlər aşkar edilib. Beyt Hanun şəhərində də Həmasın mövqelərinə zərbələr endirilib. Tank əleyhinə qurğular məhv edilib. ABŞ silahlı qüvvələri Husilərin mövqələrinə növbəti dəfə zərbələr indirib, hücumların hədəfi Yəmənin Ənsar Allah hərəkatının dronları və pilotsuz gəmiləri olub. ABŞ silahlı qüvvələrinin mərkəzi komandanlığının yaydığı məlumata görə 6 pilotsuz uçuş aparatı və 3 pilotsuz suüstü gəmi vurulub. Pilotsuz aparatlar ABŞ və koalisiya qüvvələri eləcə də regiondakı ticarət gəmiləri üçün birbaşa təhlükə törədib. Rusiyanın Çelyabinski vilayətində aramsız leysan ciddi fəsad törədib. Ambarda suyun səviyyəsinin kəskin artması bəndin uçmasına səbəb olub. Magistral yolu su basıb, nəqliyyatın hərəkəti dayandırılıb. Yaranan vəziyyətlə əlaqədar Qarabaş ərazisində fövqəldə vəziyyət elan edilib. 5 qəsəbəni su basıb. Xilas edicilər 3 yaşayış məntəqəsindən sakinləri təxliyə edirlər. Meteorologiya mərkəzinin məlumatına görə, bir sutkada regionun əksər yerlərində düşən yağıntının miqdarı ay yarımlıq normaya bərabər olub. Ölkə xəbərləri ilə davam edirik. Son günlər müşahidə olunan qeyri-sabit hava şəraiti Qəbələdə ciddi fəsadlar yaradıb. Rayonun Uludaş kəndi sel sularına qərq olub. Ətraflı video materialda. Aramsız yağan yağış Durca çayında suyun səviyyəsini qaldırdı. Nəticədə Qəbələnin Uludaş kəndini sel bastı. Sakinlər çıxılmaz vəziyyətdədilər. Mənim uşağım 3 dənə körpəni götürüb qaçıtdı işdən. İndi gəlir deyib, mən hara çıxım, hara gedim, hansı qonşuya müraciət edeyim. Əsas da mənim işim, o sabah o qala yıxılarsa, dönərsə. Bu, indi çıxışlar var, o üzdən də çoxdur. Dönərsə, bu, dalı nətər olacaqdır. Alazan Əyriçay vadisində yerləşən kəndin sakinlərinin əsas məşğuliyyəti taxılçılıq, tərəvəzçilik, meyvəçilik, eləcə də iri və xırda buynuzlu heyvandarlıqdır. Sel nəticəsində 80-ə yaxın şəxsi təsərrüfata ziyan dəydiyi bildirilir. Gədən, yavaş yavaş. 3 gündür belə bu gündə yaşayırıq. Suyun içində belə balıqdadır. Həyətdə inək, toyuq, cücə, heç nə təsərrüfat məhv olub gedib. Evin altı zad padval hamısı lildir. Ağacım, merim, meyvəm, toq, cücəm hamısı yağışı bu qeydə getdi hamısı. Məsələn, olan meyvələrim də hamısı linin altında qalıb. Məhləmin vəziyyətini görürsünüz. Evdən yerə düşə bilmirik. Yolunu görürsən. Məsələn, heç yəni xəstəm olur, apara bilmirəm. Bölgədə isə qeyri-sabit hava şəraiti davam edir. Yağıntının fəsadlarının aradan qaldırılması üçün müvafiq işlər görülür. Günel Habil qızı Əli Səmədov, İbrahim Mustafayev, ASTV xəbər.
Yağış və sel bölgələrdə, o cümlədən Qubada yaşayış məntəqələrinə və infrastruktura ziyan vurur. Qudyalçaydan keçən sel çayın sahilini yuyaraq Küpçalqışlaq kəndinə gedən yolun bir hissəsini dağıdıb. Əməkdaşlarımız hadisə yerində olublar, sakinlərə narahat edən vəziyyət öyrəniblər. Qubanın Küpçalqışlaq kəndinə gedən yol Qudyalçayın sahilindən keçir. Kəndi elektrik enerjisi ilə təmin edən xətt də buradan çəkilib. Son aylarda sel sahili yuduğundan həm yüksək gərginlikli elektrik xətti, həm də kəndin əsas yolu üçün təhlükə yaranıb. Sakinlər deyirlər ki, çaya bir də sel gələrsə, 400-ə yaxın sakini olan kənd yolsuz və işıqsız qalacaq. Son vaxtlar iki dəfə daşqınlar gəlib, yəni sel sular. Yolumuzun başı 7-8 metrəsini yuyub, bir şey qalmayıb. Yoldakı metrə yarım, 2 metrə yer qalıb. O da yuyulsa, o cümsə, həm evlərə ziyandı, həm yola ziyandı. 10.000 voltlu kəndin girəcəyi də qardaş, kəndə girən tokumuzdur bizim. Yanından gidib çək edə bilərsə, orada da çat düşüb, ardaca 1 metr yer qalır. O da ardaca bir dənə də sel gəlsə, səbələ ki, bir 2 ay azada yoxdur, o da yoxdur, o da gidəcək. Evlər üçün də bəli, çəkin, baxın, nə qardaş, 5-6 metr yer qalır. Əlbəttə təhlükədir. Sakinlər deyirlər ki, bu vəziyyət vaxtilə Qudyalçayda Çınqıl karxanasının fəaliyyət göstərməsinə görə yaranıb. Karxananın işi dayandırılsa da yaratdığı problem qalır. Bura yaranan vəziyyət bu kariyerin ucbatından oldu bu çayın məcrəsi belə dəyişməsi. Çay çox balaca idi. Kariyer əmələ gələndən sonra böyüdü çay, dərinləşdi. Yaranan vəziyyət müvafiq dövlət qurumlarının da nəzarətindədir. Mütəxəssislər ərazidə olub, vəziyyət araşdırıblar. Mövcud vəziyyətlə əlaqədar Quba Su Arıtma Sistemləri İdarəsinin tərəfindən təkliflər hazırlanaraq Azərbaycan Mineral Suyu Su Təsərrüfatı Açıq Sənədlər Cəmiyyətinə təqdim olunmuşdur. Cəmiyyətin aidiyyatının nümayəndələrin iştirakı əraziyə baxış keçirilmiş, fotoşəkilləri çəkilərək koordinatları qeyd olunmuşdur. Hazırda sahilmə proseslərinin qarşısına alınması üçün qabaqlayıcı tədbirlər planı hazırlanır. Belə bir plan Xaçmaz rayonunun köhnə Xaçmaz kəndi üçün də vacibdir. Çünki bu kəndin sakinləri də eyni problemlə üzləşiblər. Qudyalçay orada da sahili yuyaraq kəndin evləri və infrastruktur üçün təhlükə yaradıb. Elnur Teymurov, İlçin Qurbanov, Rəşidə Zülfüqarova, ASTV Xəbər. Hörmətli tamaşaçılar, bugün evdən çıxarkən hər ehtimalı özünüzlə çətir götürün. Çünki Milli Hidrometeorologiya Xidməti Bakıda və Abşerona havanın dəyişkən bulutlu olacağını açıqlayıb. Səhər yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Havanın temperaturu 28-32 dərəcə isti olacaq. Bölgələrdə isə leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Dolu düşəcəyi ehtimalı var. Gecə və səhər arabir duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu 17-22 dərəcə isti olacaq. Yeri gəlmişkən, Azərbaycanda qeyri-sabit, yağıntılı və küləkli hava daha bir neçə gün davam edəcək. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edib. Sel və daşqından qorunmaq üçün təhlükəli ərazilərdən uzaq durun. Güclü külək zamanı yüngül konstruksiyalı və müvəqqəti tikililərin, reklam lövhələrinin, elektrik dirəyi və naqillərin, hündür ağacların altında dayanmaq təhlükəlidir. Küləkli havada dənizə girmək olmaz. İldırımla bağlı təhlükələrdən qorunmaq üçün elektrik cihazlarını şəbəkədən ayırmaq, telefonla danışmamaq, açıq havada olarkən elektrik xətti, ildırım ötürücüsü, navalça və antenla yaxınlaşmamaq tövsiyə edilir. Küləklə müşahidə olunan yağışlı hava yollarda qəza riskini artırır. Baş Dövlət Yol Polisi İdarəsi bununla bağlı sürücülərə xəbərdarlıq edib. Şəxsi avtomobillə səfərə çıxan, eləcə də sərnişin daşıma fəaliyyəti göstərən sürücülər diqqətli olmağa, sürət həddini nəzarətdə saxlamağa, nasaz nəqliyyat vasitələri ilə yola çıxmamağa çağırılıb. Xüsusilə moped, elektroskuter, velosiped tipli nəqliyyat vasitələrindən mümkün qədər az istifadə olunması tövsiyə edilir. Onun üçün ölkədən gələn beynəlxalq səyyahların Qarabağa artıq səfəri yekunlaşdı. Səfər çərçivəsində 35 nəfərdən ibarət heyət Xocavənd, Şuşa, Xankəndi, Ağdam, Laçın və Kəlbəcərdə olublar. Səfərin son günündə isə qonaqlar Cəbrəl və Füzuliyə gediblər. Ziyarətin son gününün təfərrüatları növbəti sujetimizdə. Qarabağa
Səfərin 3-cü günüdür. 3-cü günündə beynəlxalq səyyahlar Cəbrayıl rayonunu və Xudafərin körpüsünü ziyarət ediblər. Elə hazırda onlara körpü barədə ətraflı məlumat verilir. Mənim üçün ən maraqlı ərazi buradır. Bu, gözəl körpüdür. Çünki mən qədim tikililəri, onların tarixi haqqında öyrənməyi çox sevirəm. Səyyahların diqqətini çəkən həm də Şərqi Zəngəzurda sürətlə aparılan bərpa quruculuq işləridir. Dağlarda olmaq çox gözəldir. Buradakı möhtəşəm təbiəti seyr etdik. Qarabağda çox zəngin mədəni irs var. Qədim abidələr mövcuddur. Yaşayış üçün çox yaxşı şərait var. Burada hər şey bərpa edilir. Yollar tikilir, işıq çəkilir və infrastruktur yaradılır. Bu kimi səfərlər dağıntılarla yanaşı aparılan bərpa quruculuq işləri ilə yaxından tanış olmaq, həmçinin reallıqları dünyaya olduğu kimi çatdırma baxımından olduqca əhəmiyyətlidir. Beynəlxalq səyyahlar səfərin sonuncu günündə Füzulidə oldular və mina ilə bağlı ətraflı məlumat əldə etdilər və minanın partlayışının canlı şahidi oldular. We've been coming to Karabakh. Artıq 3 ildir ki, Qarabağa gəlirik və hər səfərimizdə biz mina təmizləmə prosesini izləyirik. Mina problemi çox ciddidir və beynəlxalq ictimaiyyət Azərbaycana bu məsələdə kömək etməlidir. Dünya miqyaslı 4 nəhəng səyyah klubundan biri olan Most Traveled People klubunun Qarabağ və Şərqi Zəngəzura səfəri bununla yekunlaşır. 35 nəfərlik geniş heyət vaxtı ilə yerlə yeksan edilmiş. Amma bugün yenidən dirçələn şəhərlərdən heç vaxt unudulmayacaq xoş təəssüratlarla ayrıldılar. Rəhlə Rafiq qızı, Fidan Şakir qızı, Orxan Qayıbov, Çingiz Qəniyev, ATV Xəbər. Sabunçuda polisin həyata keçirdiyi növbəti tədbirlə paytaxt sakini Sergey Karnovxov saxlanıb. O, Telegram sosial şəbəkəsində əlaqə qurduğu, xarici ölkələrdə yaşayan naməlum şəxslərin ona göndərdiyi ünvanlara yollanaraq, onlara yaxın qohumlarının başına bədbəxt hadisə gəldiyini bildirib. Yardım göstərilməsi üçün pul tələb edib. Karnovxov ümumilikdə 3 vətəndaşa 43 min manat maddi ziyan vurub. Saxlanılan şəxs pulun bir qismini əlaqə qurduğu şəxslərin kriptovalyuta hesablarına köçürüb, müəyyən qədərini özünə götürüb. Araşdırma zamanı onun paytaxtın Nəsimi rayonunda da analoji əməllər etdiyi müəyyən edilib. Polis bu hallarla bağlı vətəndaşları diqqətli olmağa çağırıb. Ağcabədidə son bir ayda narkotiklərlə əlaqəli 20 nəfər həbs edilib. Əməliyyat zamanı 10 kiloqram müxtəlif növ narkotik vasitələr dövriyyədən çıxarılıb. Polis əməkdaşlarının keçirdiyi sonuncu tədbirdə Qadir Sultanov saxlanılıb. Onun həyatyanı sahəsindəki aqrotexniki qaydada qulluq edərək yetişdirdiyi çətənə bitkilər aşkaralanıb. Faktlarla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Belə hörmətli tamaşaçılar, ATV Xəbərin saat 14-də olan buraxılışını təqdim etdiyi diqqətiniz üçün təşəkkürlər. ATV Xəbərin növbəti buraxılışında görüşmək ümidi ilə salamat qalın.